Azərbaycan paytaxtı daha bir möhtəbər yarışa ev sahibliyi edir. Bugün start götürən 15-ci Avropa Gənclər Yay Olimpiya Festivalı ilə əlaqədar mətbuat konferansı keçirilib. Gənclər və İdman Naziri Azad Rəhimovun yarışın büdcəsi ilə bağlı sualı cavablandırarkən bildirir ki, Azərbaycana bu yarış üçün gələn hər bir idmançı gündəlik 90 avro pul ödəyir. Festival qəbul edəcək bütün idman obyektləri, atletlər kəndi, bütünlükdə Bakı bu festivala tam hazırdır. Mətbuat konferansında bu sözlərlə başlayan Gənclər və İdman Naziri Azad Rəhimov 48 ölkədən olan atletlərin iştirakı ilə baş tutacaq 7 günlük festivalın unudulmaz anlar yaşadacağını bildirdi. Bu yarış bizim üçün və Avropa üçün çox vacib bir yarışdır. Heç bir qitədə Avropadan başqa gənclər arasında belə bir festival keçirilmir. Məhz ancaq bizdə, Avropada və növbə elə bir bizimkidir, Azərbaycanındır. Biz həqiqətən də inanırıq ki, bu, deyək ki, olimpiya şəraitində, olimpiya kəndində, atletlər kəndində yaşayan idmançılar, müxtəlif ölkələrin idmançılarını bir yerdə yarışlara qatılan idmançılar, bizim idmançılarımız böyük bir təcrübə toplayacaqlar. Azad Rəhimov yarışın büdcəsi ilə bağlı suala da cavab verdi. Nazir bildirdi ki, Azərbaycana bu yarış üçün gələn hər bir idmançı gündəlik 90 avro ödəyir. Hər günə 90 evro pul ödəyir. Yəni ki, 90 evronun tərkibində 3 dəfə gündə onun yeməyidir və mən deyə bilərəm ki, bizdə 24 saatlıq da kafe fəaliyyət göstədir atletlər kəndində və sözsüz ki, nəqliyyət məsələləri hər bir gələn ölkə özü həll eləyir. Büdcəni biz hazırlayanda biz son Gior şəhərində, Macaristanda və Tbilisidə keçirilən oyunlarla müqayisə baxdı ki, hansı rəqəmlərdir orada büdcədə və mən deyə bilərəm ki, biz onlardan daha ucuz bunu keçirdə bildik. Sonra Avropa Olimpiya Komitəsinin prezidenti Yanis Konstantiç Bakıya gəldiyi üçün məmnun olduğunu söylədi. Qonaq Azərbaycanın bu yarışı da yüksək səviyyədə təşkil edəcəyinə inandığını vurguladı. Avropa yeganə qitədir ki, gənclər üçün belə bir tədbir təşkil edir. Biz qış və yay festivalları təşkil edirik. Bu, yeni yetmələrin yarışıdır. Təşkilatı baxımından heç bir qış və yay olimpiya oyunlarına mane olmuruq. Bakıdakı festival son 3 festivalın ən böyüyüdür. İnanıram ki, bu tədbir mükəmməl səviyyədə təşkil olunacaq. Bu oyunların gələcəyi uğurlu olacaq. Qeyd edək ki, ümumilikdə yarışları 345 media nümayəndəsi işıqlandıracaq. Bunlardan 22-si xarici jurnalisti. 7 günlük yarışda medallar uğrunda 3600-dən çox idmançı mübarizə aparacaq. Atletlər idmanın 10 növü, gimnastika, atletika, basketbol, velosiped idmanı, handbol, judo, üzgüçülük, tenis, voleybol və güləş yarışlarında bacarığını nümayiş etdirəcək. Olimpiya festivalı zamanı 12 idman obyektində 2500-dən çox könüllünün işləyəcəyi gözlənilir. Azərbaycan Millisi festivalda 122 idmançı ilə təmsil olunacaq. Ümumilikdə 7 gün ərzində 135 dəst medal sahibini tapacaq. Sənan Şəfizadə, Vüqar Xanlarov, ATV Xəbər.